Bakının Nərimanov rayonu Fətəli Xan Xoyski küçəsi 110 ünvanında Qəhrəmanlar Göşəsi adlı yeni parkın açılışı olub. Park Milli Qəhrəmanları Tanıtma İctimai Birliği tərəfindən ərsəyə gətirilib. Açılış tədbirində Milli Qəhrəmanlar, Şəhid Anaları, dövlət qurumlarının nümayəndələri, müharibə veteranları və ictimaiyyət nümayəndələri iştirak edib. İctimai Birliğin sədri Elşən Uluxanlı Azimforum Aza açıqlamasında bildirib ki, parkı şəxsi vəsaitləri hesabına tikiblər. Məqsədimiz sağ və dünyasını dəyişən milli qəhrəmanlarımızı, eləcə də 44 günlük müharibədən sonra Vətən Müharibəsi Qəhrəmanı adına layiq görülən qeyrətli vətən oğullarının adlarını əbədiləşdirmək olub. Bu, ali ada layiq görülən hər bir şəxsin fotosunu və haqqında məlumatı təqdim etmişik. Parkın yeri baxımsız vəziyyətdə idi. Bizim mərkəzi ofisimiz bu küçədə yerləşir. Ofisin qabağının baxımsız vəziyyətdə olduğunu gördük və burada belə bir guşə salmaq qərarına gəldi. Şükürlər olsun ki, arzumuz reallaşdı. Tədbiri giriş sözü ilə İctimai Birliğin sədri Elşən Uluxanlı açaraq bütün milli qəhrəmanların ailələrini bu əlamətlər gün münasibəti ilə təbrik etdi. Sonra çıxış edənlər belə xeyirxah əmələ görə İctimai Birliyə dərin təşəkkürlərini ifadə etdilər. Parkın açılış lenti sağ milli qəhrəmanlar tərəfindən kəsildi. Tədbirin sonunda şəhid və milli qəhrəman anaları havaya sülhün rəmzi olan ağ göyərçinlər buraxdılar. Şəhid vətən müharibəsi qəhrəmanlarının ailələri, hər birinizin önündə baş əyirəm, hər birinizə minnətdarlığımı bildirirəm ki, belə bir evlat yetişdirirsiniz. Bu evlatların sayəsində Azərbaycan xalqı qələbə sevincini yaşadı. Bu evlatların sayəsində Azərbaycan xalqı alnına yazılmış qara ləkəni götürdü. Bu evlatların sayəsində 92-ci ildə canlarını vətən uğrunda şəhid olanların qanı alındı. Bir daha hər birinizin önündə baş əyirəm. Milli Qəhrəmanlar Birliği olaraq biz birliğin daxili vəsaiti hesabına, öz imkanlarımız hesabına qəhrəmanlarımızın adının yaşanması, ən azından burada keçən vətəndaşlar bir dəqiqə olsun dayanıb, öz qəhrəmanını tanımaq məqsədi ilə belə bir güşəni yarattıq. Təbii ki, bu nə qədər iş görsək də, nə qədər təbliğat, qəhrəmanlarımızı təbliğ etsək də azdır. Çünki bir insanın ən əziz canıdır. O əziz canlarını bizlər üçün, qurban verənlər üçün biz nə etsək azdır. Mən tədbirə iştirak edən həm dövlət xadimlərinə, həm şəhid analarına, şəhidin həyat yoldaşlarına öz minnətdarlığımı bildirirəm. Ya Allah!